Salam hörmətli izləyicilər, mən bloger Orxan Şirinli, hər birinizi salamlayıram. Bu günləri möhtəşəm Ağdam şəhərindən gecə vaxtı çəkiliş aparırıq. Çoxlarınız deyirdiniz ki, Ağdam şəhəri axşam işıqlandırılmır, amma belə deyil. Hal-hazırda görürsünüz ki, Ağdam şəhəri çox gözəl işıqlandırılır və hər kəs axşam olanda belə əraziyə çıxıb rahat şəkildə gəzişə bilirlər. İndi saat gecə 12-dir, amma az-maz insanları küçədə görmək mümkündür. Mən istəyirəm ki, bugün Ağdam şəhərində bilirsiniz ki, çoxdandır deyirdiniz ki, hər biriniz yeraltı qarajları çək, görək orada vəziyyət necədir. Bugünkü reportajımız məhz yeraltı qarajlarla bağlıdır. Görək Ağdam şəhərində, məhəllələrdə yeraltı qarajda necə bir infrastruktur, necə bir şərait yaradılıb. Gəlin elə isə onu izləyək. Hörmətli izləyicilər, 2-ci yaşayış məhəlləsində qaraj hissəsindəyik. Baxın, binaların altı bir kvadrat üzrə. Bax, belə geniş bir qarajdır. Çox möhtəşəm, səliqəli tikilibdir. Çox adam fikirləşirdi ki, binaların altı qarajı hardasa bax belə divarları remontsuz ola bilər, baxımsız ola bilər, amma elə deyil. Özünüzdə görürsünüz ki, görün necə genişdir və qaraj hamısı hal-hazırda istifadədədir. Qarajda kamera otağı var, bütün qarajın içərisi, maşın saxlanılan yerlər hər birisi kamera ilə təchiz olunubdur. Yəni izləmə, müşahidə kameraları var və maşınınızı burada saxlayıb əmin ola bilərsiniz ki, bu maşın qorunur.